Belə şəraitdə yaşamaqdan qanı qaralan sakinlərin üzünün qırışının açılması üçün qəsəbədə işlər başlanıb. İslam əmi, şəhri ilə gəlsən maşallah. Evlərdən, həyətyanı sahələrdən su yanğın söndürmə maşınları vasitəsilə çıxarılır. Sudan əsər alamət yoxdur. Dövlət başçısının əmri ilə indi kanalizasiya sistemində çəkiləcək. Qobustan qəsəbəsində martın 3-dən işlər başlanıb. Bir neçə küçədə qurun suları çəkilsə də qəsəbənin əksər hissəsi hələ də su altındadır. Qaradağ rayon icra hakimiyyətinin mənzil kommunal təsərrüfat istehsalat birliyinin rəisi Namizəd İsmailov deyir ki, qəsəbədə yeni yol və kanalizasiya çəkilişini də başlanılıb. Bu hal-hazırda buranın ən bir önəmli məsələsi kanalizasiya xəttinin çəkilməsi, sonra asfalt örtüyünün vurulmasıdır. Bugün də cənab başçı onunla əlaqədar iclas keçirdi. Cənab başçının özü də burada iştirak edir, müəyyən tapşırıqlarını verir. Maşınlar da gecə gündüz hansısa bu yığılan suyları dənizə ötürməklə məşğul olur. Bir də yollarda ümumiyyətcə hansı ki, deməli, karbonatla, çınqıl örtüyünü təmin edir. Biz də burada insanların gediş-gəlişi üçün yol, asfalt örtüyünə hazırlıq işləri gedirik. İndi gələcəkdə Allah qoysa, kanalizasiya xətti çəkilərsə də, çəkiləndən sonra asfalt örtüyü vurulacaq. İşlər davam etdiyi vaxt yenidən yağış yağmağa başladı. Sakinlər deyirlər ki, kanalizasiya xətti çəkilməsə, qəsəbə yenidən su altında qalacaq. Məsələ olacaq, elə köhnə hamam, köhnə tas olacaq. Kanalizasiya çəkilməsə yenə həmin vəziyyət olacaq. Bu belə olacaq, belə də gedir. Qurum suları yuxarıdan aşağı gələcək yapsın.